günlərim bizim 74 yaşlı Zeynəb nənəmizi gətirmişik radioloqumuz Cəmal Hacıyevin yanına. Həm müayinə edəcək, həm də bizim Zeynəb nənəni artıq müalicə yazacaq ki, canı vaxtı gördüyünüz kadavralardan tutarsın. Gəlmək var, Hala, neçə ildir yaranıb ümumiyyətlə? Bu artmalar da 3 ildən artıb. Birinci üçlük simillər burada olur. Tamam, bu xəstəlik qadınlarda çox nadir hallarda rast gəlinən xəstəlikdir. Buna deyilər, bəli, buna deyilər padarda. Yəni, qadınlarda bu yalnız menopauzu dövründən sonra yaranmışdır. Adətən. Yaranandır, baba belə bir hallarda tofuslarla yaranır, əl barmaqlarındakı olan ağrılarla yaranır, diz oynaqlarındakı olan ağrılarla yaranır. Bu xəstəliyində ən vacibi müalicəsində birinci növbə, birinci baba dərmanları qoy qırağa atmamışsın. Ən vacibi fərzdir. İndi doktor, biz Zeynəb xalı ilə bağlı deyirik, ancaq xüsusi fərzdə olmalıdır. Birinci növbədə baxım görüm bunun silik tursu nə səviyyədədir. Bu mən mütləq istəyəcəm bunun kreatinini, yəni ki, böyrək bunu süzüb çıxarda bilirmi orqanizmdə yoxsa yox. Amma qorxulusu xala bu deyil. Qorxulası odur ki, sənin babunlardan da daxili orqanlardan da yığıla bilər. Ən çoxu da böyrəklərində. Xalacan, kədərlənmə, xalacan, ehtiyac yoxdur. Bacardığımızı eləyəcəyik, xalacan. Bacardığımızı eləyərik. Sənə amma bizim dediyimizə bir-ikisini dinlə, diqqətlə və əməl et. Düzdür, bunlar bir günə, iki günə, bir aya, iki aya gedən şey deyil. Bunlarla uzun müddət sən bunu elətdirməlisən, saxlatdırmalısan ki, yavaş-yavaş bunlar süzülə-süzülə, bədəndən yula-yula çıxsın. Sənə bir nə qədər bacarlıqsın, köməyi dəstək, biz duraq. Amma yenə də var, deyirəm, 20-30% bizim əməyimiz olsa, 60-70-80% sənin əməyin olacaq. Niyə? Dediyimizə riayət eləmək, fəhərisini ciddi saxlamaq. Bacan, anlaşdın mı səylə? Oldu, başlıq. Xala, artıq Zeynəb xala bizə söz verdi. İnşallah. İndi baxaq ki, pəhrizi tutacaq. Doktorumuzun, Cəmal doktorun yazdığı bütün, bax, yazdığı təlimatları əməl edəcək. Və eyni zamanda da analiz verəcək. İnşallah. İnşallah bir ay yerində görüşəcək. İnşallah. İndi onu mənim əzizim. Yaxşı, onda gəl baxdım sizə TV, həm də açsan. Sonra yeməyi nətər yiyəcəksən? Arzuna dözümü var, deyəcək. Ay, sağ ol. Ay, indi xoşuma gəldi. İndi yəyin ki, sən düzgün istəyirəm. Nə yazılacaq, sən onu da yiyəcəm. Təbii ki.